geliri sımasım çalesine. Karlı yağışlı bir havada. Karlısın bir başka ol. Ay maşallah. Maşından düşeceğiz piyada, maşın kalkmadı. Biraz piyada gezer. Kalın, kalınlığına bakın. Batır temiz. Böyle. Mesela vəziyyət, əladır. Yorulma mısın? Hala buna varsa dizel kimi kalkır. Oy da bu. Ne var ne var? Kur'an kansın. Allah. Teşekkür ederim. Ben çok sağ olun. Yolumuz böyle gidip kalkacağız. Hele biraz yolumuz var. 10-15 de geldi.
harasa 300-400 metr var. 300-400 metr var, yol var hələ. Ciddi. Ağız yerlənir yerlənəcək kimi. Və budur, qarlı bir dövründə dönəmdə daha doğrusu dövrdə gəlib çatdıq Sum şəlaləsinə. Qabaqdan şəlaləni görürsünüz. Qarlı çox qəşək görünür bura. Ehtiyatlı olun oradan. Qabağa gidə bilər, problem deyil. Hərdən əl eləyə bilərsiniz, icazə verirəm. Məcbur da. Qəşək, əla. Bu da hələlik son demək olar Sum səyahətinin. Bəlkə indi qabaqda yeni bir şey olsa nə əlavə eləyəcəyik. Yoxluysan, uzu edirsən. Gidəyim. Gedə. Bu da son.
Sür değmesin. Ve kaydı. Ne tadı vəziyyət? Allah Allah. Ya, yaxşı canım 5 manat oyuncu yüzdü. Yaxşı çıxış elədi.